Salam dəyərli izləyicilər, hər birinizi salamlayıram. Bu gün yeni bir video ilə qarşınızdayam. Bu videonu e, gündəz saatlarında atmaq istəyərdim, ancaq e, işlərimizin çoxluğu ilə əlaqədar videonu indi atırıq. Əslində bu gün 2 və ya 3-ü idatmalı idi, ancaq dediyimiz kimi işlərimiz çox idi və buna görə də çatdıra bilmədik. Və Bu gün axşam saatlarında video atmağa qərar verdik. Ən azından sabah hansı videolar gələcək, ondan sizi xəbərdar edək. 190 manata bağlı nə yeniliklər var, ondan sizi xəbərdar etmək istədik. Çəzd olsa, ancaq yenə də video atmaq istədik. Videomuza keçək. İlk öncə bu videonu bəyənin və kanala abunə olun ki, 190 manata bağlı istərsə də ticari sosial məvniyyətlə bağlı yeni gələcək videolardan xəbəriniz olsun. Çünki biz bundan sonra daimi kanala video atacağıq və təlimlər keçəcəyik, keyin zamanda canlı yayımlar da edəcəyik növbəti günlərdə, həftələrdə. Və siz bu imkanlardan yararlanmaq üçün kanala abunə olun ki, biz video atan zaman sizə xəbəriniz olsun. Videomuza keçək. Sizə bildirim ki, yəni Yaxşı xəbərlərim var. Artıq siyahı demək olar ki, formalaşıb. E, siyahı demək olar formalaşıb, artıq yekunlaşmaq üzrədir. Siyahının formalaşması və e, yaxın günlərdə, bəlkə də saatlarda e, bildirişlər gəlməyə başlayacaq. Artıq sıralanmaya uyğun olaraq e, insanlara bildiriş ged gedəcək. Ayın 25-inə qədər. Çox güman ki, bildirişlər gələcək. Siyahı tam formalaşmaq üzrədir. Yəni kiçik yoxlamalar qalıb. O da ki, əvvəl 190 manat alıb kart olan şəxslər üçündür. Onların da yoxlaması olacaq və bundan sonra da artıq bir-bir bildiriş SMS-ləri gələcək ki, sizə 190 manat düşür və yaxud düşmür. Keyd edim ki 25-inə və yaxud 31-inə qədər ümumiylə mesaj almayan şəxslər, demək olar ki, onlar imtina olublar yenə də. Yəni ayın 31-inə qədər sizə 190 manat düşməsi və ya düşməməsi barədə SMS gəlməsə, yəni bu o deməkdir ki, yəni sizə 190 manat düşmür. Kiməki 190 manat düşəcək, ona bildiriş vasitəsilə SMS gələcək ki, sizə 190 manat düşür. Yaxınlaşın, ıı, sizə təyin olunan banka və oradan kart götürün və 190 manatı alın. Əvvəl kart olan insanlar isə daha rahat olacaqlar. Yəni birbaşa pul kartlarına köçəcək və onlar elə kartdan da pul çıxarda biləcək. Eyni zamanda 190 manat kartlara köçən kimi, yəni biz kanalımızda video ataraq siz izləciləri məlumatlandıracağıq ki, gətsinlər pullarını götürsünlər. Bəli, bildirişlər alındı. Gəlməyə başlayacaq. Növbəti günlərdə və yaxud saatlarda ola biləsən. Bildirişlər gözlənilir. Və insana bildiriş alacaq və daha sonra 190 manatın köçməsini gözləyəcəklər. Bəli, növbəti videoda Səbaha ki videoda qeyd etdim ki, önəmli bir məlumat verim. Sabah 110 manat sosial müavinətlə bağlı videomuz gələcək, təlimat videosu. Buna səbəbində bu gün çəkmək istirdim, ancaq işimizin çoxluğu ilə əlaqədar alınmadı. Sabah bu videonu çəkəcəyik. Yəni bu videonu gözləyən abunəçilərimiz var. İndi də hazırda da şərhlərdə bizə yazırlar ki, yəni 110 manata bağlı videonu çəkin. Sabah bu təlimat videosunu çəkəcəyik 110 manata bağlı 110 manat sosial müavinəti, işsizlikdən sosial müavinəti necə almaq olar? Yəni bunu da necə etmək olar, müraciət etmək olar? Yəni bunun videosunu çəkib səhifəsinə paylaşacağıq. Bəli, 110 manatla bağlı yeniliklər dediyim kimi SMS bildirişlər gəlməyə başlayacaq növbəti günlərdə, ən azı Ən yanvar ayında da bildiyimiz kimi 190 manat veriləcək. Bunun üçün də ola bilsin ki, yeni qeydiyyat olsun. Yəni bu haqda məlumatlar var. Aboneçilərimiz də bizdən soruşurlar ki, yanvar üçün qeydiyyat olacaqmı? Yəni hələ ki bir dəqiq məlumat yoxdur yanvar ayı üçün qeydət olub olmayacağına dair. Ancaq dediyim kimi yanvar ayına aid ıı, qeydiyyat olsa Mən video çekerek sizi bu kanalda məlumatlandıracağım. Yani bunun için rahat olmağa değmez. Hansı mövzu barisinde yenilik olsa bu kanalda daima yeni videolar paylaşılır. Yenilikler hakkında ben sizi məlumatlandırırıq. Bəli, videomuz artık yekunlaşmaq üzüldür. Yani ben fikir düşünürüm ki, yani başka e, ıı, kalmadı ki, sizi məlumatlandırırım. Yəni qısa da olsa bir video atmaq istədim ki, yəni bu gün video atmamışıq. Ən azından bu gün bir video atım ki, ən azından sabahki sabah hansı videolar atacağam, ən azından abunəçilərimizin xəbər olsun. Yəni bizimlər ki, biz sabah video atacağıq, yeni videolar gələcək. Bəli, 190 manatda dediyim kimi 25-31 oktyabr arasında köçəcəyik. İnşallah yeniləyə qədər Şat xəbərlər. Alarıq. Yenə yenə qədər 190 manatlar köçər. Həm 190 manat alar. Biz də bunun videosunu paylaşıb insanları məlumatandırarık şeyi. Kedin 190 manatınızı götürün. Bu qədər. Bu videonu çox uzatmaq istəmirəm, qısa kəsirəm. Sabah təlimat videomuzda görüşənədək. Həzirdən uğurlar. Təlimat videosunu izləmək üçün kanala abunə olun və videonu bəyənin.